Salam qızlar, necəsiz? Bugünləri biz səpkili üzlər üçün, bütün növ səpkili üzlər üçün maska edəcəyik. Bizə bunun üçün lazım olacaq darçın, bir çay qaşığı darçın. Əlavə edirik bir qaba. Sonra sarı kök, bir çay qaşığı. Əlavə edirik həmin qaba. Sonra bizə kokos yağı lazım olacaq, yarım çay qaşığı, mütləqdir, müalicə və bərpası üçün, dərini zədələməməkdən ötürü, fərqi yoxdur hansından. Və lazım olacaq xama, xamanın da əlaqəsi yox, xası var, əlinizin altında ondan olsun, dolu bir çay qaşığı. Biraz əgər quruluq közü varsa, xamanı artıq da qata bilərsiniz. Yaxşı-yaxşı qarışdırmalıyıq ki, eyni, bax, belə konsistensiya olsun. Belə ki, maska kimi üzə vurula bilsin. Sonra üzümüzə vururuq. Bütün üzə göz altından başqa. Yaxşı-yaxşı vurursunuz. Bütün üz boyu, burun üstü, alın. Bax, belə. Cəmi 3 dəqiqə saada baxıb saxlayırsınız. 3 dəqiqədən sonra yuyursunuz. Mən məsləhət görürəm ki, Aknavit üz yuma geliyinə yuasız üzünüzü. Çıraq aptekında satılır. Videonun altında da milyon dəfə qeyd eləyəcəm. Oxuyarsınız. Aknavit üz yuma geli, hasının ki tərkibində gialuron turşusu var. Həm səpilər müalicə eləyir, həm də bərpa eləyir izlərini, qara-qırmızı nöqtələri. Tamam bərpa eləyir səpkil üzləri və serum. Serumu çox az-az istifadə edin və səpkil üzlər üçün gündən qoruyucunu istifadə edin ki, tam müalicə olasınız.